23 dekabr 2020-ci il. Vətən müharibəsi bir aydan çoxdur ki, Azərbaycanın zəfəri ilə başa çatıb. Və indi Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyeva işğaldan azad edilmiş Zəngilan rayonundan Qubadlı rayonuna gedirlər. Yolun sağ və sol tərəfində erməni işğalçılarının yerlə yeksan etdikləri yaşayış məntəqələri, əkin sahələri, meşələrdir. Və bir də doğma torpaqlarımızı 30 ilə yaxın davam edən bu zülümdən qurtaran Azərbaycan xalqının şəhid verdiyi qəhrəmanların portretləri. Prezident maşını bu portretlərdən birinin yanında saxlayır. Aşağı Mollu kəndi. Şəhidimiz Əsgərov Rüfətin şəkili. Allah rəhmət eləsin. Bütün şəhidlərimizi rəhmət eləsin. Allah rəhmət eləsin. Qubadlıya, doğma Aşağı Mollu kəndinə çatmaq, babasının, nənəsinin qəbirlərini ziyarət etmək, böyüyüb başa çatdığı torpağa qovuşmaq mayor Rüfət Əsgərovun həyatının arzusuydu. Biz əslimiz Qubaddandır, Qubaddan aşağı Mollu kəndindən, Qaçaq Nəbin kəndindən. Rüfət elə bir 11-12 yaşına qədər o kənddə, elə bir ki, körpəlikdə məktəbə gedənə qədər mənim ata-anamın yanında böyümüşdü. Sonra da o məktəbdə oxuyanda da yay tətillərində, qış tətilində mütləq o rayona gedirdi. 93-cü ildə Qubadlı alınandan sonra o bir şey deyim ki, dədə deyir də babasına. Babasını o qədər çox istəyirdi ki, sonra babası da orada rəhmətə getmişdi, qəbri almışdı orada. Rüfətdə elə bir ki, onlarda gördüyü mehribançılıq, onlarda elə bir ki, babaya qarşı olan İsti münasibət Rüfətə həmişə çəkirdi ki, o kəndə geçsin. Elə həmişə də deyirdi ki, dədəmin qəbrin mən gedim ziyarət edeyim. Rüfətin hər addımı onun arzuladığı ziyarət məkanına daha da yaxınlaşmasına xidmət edirdi. Hərbçi kimi bilikli, savadlı, cəsur zabit idi və özünə heç vaxt güzəşdə getməzdi. Çünki seçdiyi kəşfiyyatçı ixtisasının səhvləri bağışlamadığını gözəl başa düşürdü. Rüfətin gəncliyi olub ön xəttdə. Dəfələrlə kəşfiyyat fəaliyyətlərini icra eləyib, düşmən arxasına keçib, fəaliyyətlər icra eləyib. Bir vətənpərvər kimi də çox bir çılğın bir zabit idi. Yəni, çılğınlığı əsas bu vətənpərvərliyə görə. Yəni, onun öz ata-baba torpağı Qubadlıdan olduğu üçün həmişə o torpaqlarda ağız doğuz danışır, həmişə elə bir onun həsrətin çəkib. Xidmət dövründə o ancaq danışırdı Qubadlıdan, bütün o Qarabağdan, biz haçan o torpaqları qaytaracaq. Kəşfiyyatçı olan hər bir kəs, yəni bilir ki, onun ən uca zirvə olan şəhidi zirvəsi ona nəsib ola bilər. Ona görə də o hər bir şəx, hər bir kəşfiyyatçı, hər bir belə deyələ, zabit bu hisslə yaşayır, Rüfət kimi. Necə ki, indi o da ən uca zirvələrdən biri şəhidi zirvəsini ucaldı. Və hər birimiz də bu amalla, bu hisslərlə yaşayırıq. Kəşfiyyat ixtisası elə bir ixtisasdır ki, orada sən gərək elə bir insanlarla o münasibət qurasan, dostluq eləyəsən ki, arxalı dirəyəcəyin dirək möhkəm olmalıdır. Kəşfiyyatçı hər zaman fəaliyyətdə olurdu. Yəni, biz ümumiyyətlə, kəşfiyyata gedəndə, kəşfiyyat ixtisasını seçəndə, kimisə seçəndə biz həmişə onu araşdırırdıq. İnsan tanımaq bizdə digərlərindən biraz daha üstün idi. Çünki elə suallar var idi ki, biz o suallar üzərində çalışırdıq, məşq edirdik. Yəni, onda da yəni, o qədər biz yəni, o işlərə profesional yaxınlaşmışdıq ki, o dostu seçəndə belə biz o şeylərin diqqət edirdi. Rüfətin özə kəşfiyyatçı olduğuna görə, yəni biz bir-birimizə daha yaxından, yəni tanıdıq, daha yaxından dostluq münasibət qurduq. Ona görə də yəni bizim dostluğumuz möhkəm idi. Yəni mən sizə deyim ki, bəlkə də mən Rüfəti özümə qardaşımdan yaxın bilirdim. Natiq Mikayılov
su qovuşan istiqamətində gedən döyüşlərdə ağır yaralandı. Mayor Rüfət Əskərovun əskəri idi və onun haqqında eşitdiklərini yox, gördüklərini danışır. Arada dudaqları titriyir, dayanır, sonra özünü toxtayıb yenidən söhbətinə davam edirdi. Çox əhval ruhiyyəli bir adam idi. Yəni, əsər deyilən bir şey yox idi onda. Hər şey təmkinlə, səbirlə döyüşürdü. Yəni, başdan sonra deyilən bir şey yox idi onda. Çox praktikası güclü olan bir adam idi. Çünkü mən döyüşünü gördüm. Həqiqətən də praktikadan o şəxs, yəni, danışmaq da qeyri-mümkündür onun praktikasından. Onun sayesinde kəşfiyyatçılar da, yəni etap etap yəni döyüşülürdü. Peşikarlıq illərlə çəkilən əziyyətin, yuxusuz gecələrin və düşmənin arxa cəbhəsinə keçidlərinin hesabına formalaşmışdı. Mayor Rüfət Əskərov kəşfiyyatçı peşəsini əsasından bilirdi. Ona görə də istənilən vəziyyətdə operativ qərarlar qəbul etməyi bacarırdı. Kəşfiyyat bölük komandiri idi. Ön xəttdə çətin bir mövqeylərdə olan bir hərbisi idi. Kəşfiyyat bölük komandiri olaraq onların hərbisində fəaliyyətləri çox əlavə olaraq daha artıq tapşırıqlar alırdılar. Kəşfiyyatçılarla bağlı bizim postlarımız vardı. Orada bizim bütün o ilk məlumatlar Rüfətin vasitəsilə gəlirdi hərbisiyə. Kəşfiyyat kafedrasından öncə də cəbhələrdə onunla tanışdığım, yəni olubdu, ilk tanışdıqlarım. Onun xidmətini, yəni o cəbhə bölgədə görmüşəm. O, digər zabitlərdən elə öncədən vətənpərvərliyinlə seçilirdi. Haqq ədalətli, öz tabiəsiliyi qarşında o çox qoruyan bir zabit idi. Rüfət kəşfiyyatçı olduğuna görə elə 11-12 il döyüş bölgələrində olub, belə bir şey onun hər günü müharibə əhval-ruhiyyəsi ilə keçirdi. Bir dəfə keçidləri çox olmuşdu. Heydər Əliyev adına Ali Hərbi Məktəbdə Kəşfiyyat Kafedrasının ən sərt və tələbkar müəllimlərindən biri idi. Belə olmağa məcbur idi, çünki burada qazanılan biliklər səhrada gələcək zabitlərin həyatlarını xilas edə bilərdi və buna görə gənclər də onu sevirdi. Çox tələbkar idi. Özü o peşənin yiyəsi, o ixtisasın sahibi olduğu üçün istəyirdi, övünək oluyor. Dərs öyrətdiyi həmin kursantlar da o ixtisasa mükəmməl yiyələnsinlər. Ona görə o özü hətta gecə saatlarını da bu ixtisasa yönəldirdi ki, bu kursant, gələcək kursantlar daha yaxşı olsun. Çünki özü cəbhə bölgədən gəlmişdi. Görmüşdü ki, orada olan ixtisas zabitlərin çatışmamazlıqları nədən olurdu? Həmin onların səhvləri üstündə işləyib çalışırdı ki, yəni daha yaxşı kursantlar olsunlar. Zabit peşəsi və kəşfiyyatçı ixtisası həmçinin, yəni bu ixtisasın özü belə elə möhkəm dostluqdan, vətənpərvərlikdən, sadəlikdən özü bəhs edir, danışır. Çünki onlar bir-birləri üçün canını verməyə hazır olan bir, nəinki bir-birləri üçün, hətta öz vətəni, milləti və tapşırığına görə bir canını verməyə hazır insanlardır. Azərbaycan ordusunda vətənpərvər olmayan yoxdur. Yəni, burada daha üstün olur. O birinci bizdə, birinci məsələdir ki, onlar məsələn 40-50 nəfərin içindən 10 nəfər, 15 nəfər seçilir. Onun içində Rüfətdir. Rüfət həmişə olduğu qrupu, bölüyü həmişə yüksək səviyyədə vətənpərvər yetişdirirdi. Ondan sonra keçirdi o fiziki. Birinci həmişə deyirdi ki, Rüfət, bu vətənpərvər biz yetişməsə onun idmanıdır, onun başqa qorxalığı, o heç vaxt o alınmayacaq. Rüfət Əskərovun özü Qubadlıdan olduğunu, yəni onun doğma torpağı, harada böyüdüyü torpaq işğal altında olmasaydı, Rüfət bugünkü günlərdə hərbiçi yox, o futbolçu olacaqdı. Futbol onun bir ikinci bir həyatı idi. İdmanı çox sevirdi. Futbol idman növünə məşğul olurdu. Həqiqətən çox futbola bağlı bir yəni zabit idi. Deyərdim ki,
Hər zabitin bir idman növünə marağı olduğu kimi, Rüfətin də futbola çox marağı var idi. Mən onu ziyarətə gedirəm tez-tez. Onun məzarı üzərində topu qoyublar komandalar, Neftçi komandası. Bayraq üzərində yazılıb Neftçi. Mayor Rüfət Əsgərovu bu cür yetişdirən onun mənəvi dəyərləri, tərbiyəsi idi. Dosta sona dək sadiq qalmaq, torpaq uğrunda sadəcə savaşmaq yox, var gücü ilə döyüşmək, ailədə böyük kiçin yerini bilmək Rüfətin mahiyyəti idi. 38 yaşı vardı. Mən qapıda içəri girəndə Rüfət 3 dəfə dururdu. Məsələn, Rüfətdə belə tərbiyə vardı. Rüfət, məsələsi, mən danışırdımsa, o yəni ki, sözümü kəsmirdi. Tərbiyəsi başqa cür idi. Həqiqətən tərbiyəsi başqa cür idi. Özü də ki, Rüfət o əskərlərinə, o kəşfiyyat həmişə müharibə deməkdir də. Əskərlərinə o qədər hörmətlə yanaşırdı ki, mən belə özüm həsəd aparırdım ki, məsələsi o həmişə deyirdi ki, ata iki qat əmək haqqı alsam da o pulun hamısı o uşaqları mən istəm qoymaram ki, biri xəstələnsin. Dost sözü biraz ağır sözdür. Yəni dost hər adama demək olmur, amma mən həmişə istir sağlığında, istir indi də mən Rüfətə həmişə yəni səmimi dostluğunu görmüşdüm. Yəni insanda insanlar fərqli olur. Nəyəsə görə münasibət qururlar, dostluq edirlər, amma Rüfətdə o şeylər yox idi. Çox səmimi insan idi, çox dostlar, qardaşlar layiqli bir insan idi. Amma kim nə deyirsə desin, Rüfəti ən yaxşı tanıyan insan onun həyat yoldaşıydı. O bilirdi ki, Rüfətin döyüşə gedəcəyi gün olacaq. Bilirdi, lakin heç nə deyə bilmirdi. Çünki Rüfət üçün bu mövzu müzakirə olunmurdu. Torpaq uğrunda şəhid olmaqdan müqəddəs heç nə yoxdu. Və Rüfət bunu bütün yaxınlarına bir dəfə izah edib mövzunu qapatmışdı. Heç müharibə olmamışdan qabaqda uşaqlara da həmişə deyirdi ki, həmişə hər şey hazır olmaz, sərbçə övladısız, yəni ata. Şəhid də ola bilər, ən şərəfli ölüm şəhidlikdir, bir hərbiçinin ən şərəfli ölümü şəhidlikdir. Həmişə hazırlayırdı bizi. Televizirdə dedilər ki, mən hansı zonadansa elə bir ki, bizim polkovnikimiz şəhid olub. Mən deyim, nə Rüfət polkovnik deyir ki, başa düşmən, burada nə var ki? Burada nə var ki, şəhid olmalı da, istəyir polkovnik olsun, istəyir general olsun. Ondan sonra mən daha da həyəcan keçirdim. O mənim könlümü almaq üçün deyirdi ki, ata elə bir ki, oğlu dedi ki, biz bugünkü gündə olan problemləri biz bugün həll eləməliyik, biz həll eləməliyik, gələcək uşaqları saxlamalı deyirik. Vətənpərvəri o insanda o həddə idi ki, o həqiqətən öz həyatını yəni, düşünməzdi ki, vətən uğrunda atdığı addıma görə oradan düşünməzdi ki, onun son addımı olub olmaz. O səviyyədə idi. Vətənpərvərliklə. Onun üçün yəni doğma vətən torpaq onun şəxsi həyatından daha üstün idi. Və bunu Rüfət öz real həyatından sübut elədi. Deyirdi, burada şəhid olanların heç birindən artıq deyilik. Nə mən, nə sən, nə bizim uşaqlarımız. O artıq qabaqda mayorlar şəhid olmuşdu. Öz dedi, burada mayorlar şəhid olubdu. Hətta tanıdığı mayorlar idi. Novruz Əsgərov. Asəf var idi, Mahşeyev, onlar şəhid olmuşdular. Elə onların yerinə də Rüfəti vermişdilər, 703 salı hərbisi. Özünü çıx artıq bilmirdi, mən deyəndə də acıqlanırdı o mənə ki, necə yəni, soyuqqanlı oldu. Sən bilirdin ki, kəşfiyyatçıdan ailə qurur, bilir. 2016-cı ilin aprel döyüşləri 2020-ci ildə isə Tovuz döyüşləri bütün Azərbaycan xalqının, o cümlədən mayor Rüfət Əsgərovun səbir kəsasını daşdırdı. Artıq nə dözmək mümkün idi, nə də sülhə ümid etmək. Düşmən başqa yol qoymadı. Aprel döyüşlərində Raquf Orucov çox yaxşı, yaxından dost idilər Raquf Orucovla. O şəhid olmağını heç cürə barışa bilmirdi. Sonra gəldi Polad Həşimovun şəhid olmağı ilə
heç cürə barışa bilmir. Əlbəttə, həmişə deyirdi, onların qisası alınmalıdır. Heç vaxt barışa bilmirdi. O həmin il 2016-cı ildə bütün biz yay tətillərində olub da belə harasa gəzməyə, getməyə, istirahətə gedib hamısını təxirə salmışdı ki, yox bu il olmayacaq elə şeylər. Yəni ki, bizim 2016-da belə şəhidlərimiz var. Amma mən gördüm ki, heç bizim şəhidlərimiz olanda heç kim elə şeylərə riayət eləmədi. Yəni o qədər ürəkdən öz dostlarına sadiq idi ki, o deyirdi ki, necə yəni elə oğullar şəhid olub, biz gedək hardasa istirahət eləyək, hardasa özünü sıxışdırmırdı elə şeylər. Çox ciddi xarakterli idi. 2016-da yaxın dostlarla şəhid olmuşdu. Məsələn, Rüfət barışa bilmirdi. Məsələn, Raqib Orucovla o da kəşfiyyatçı idi. O barışa bilmirdi ki, məsələn, Raqib Orucov rəhmətə gedib mən onun qisasını almalıyam. Polad Həşimov rəhmətə gedəndən sonra o elə bir ki, o uşaqda baş tamam çölmüşdü. Həqiqətən çölmüşdü ki, biz niyə yaşamalıyıq ki, biz onların qanını almalıyıq, biz ermənini torpağımızdan çıxartmalıyıq. Rüfətdə həqiqətən bunlar vardı. Bu, indi mən atasıyım deyil, tərifləmirəm, amma həqiqət bu idi. Vətən müharibəsi başlamışdı. Gecə saat 2 idi. Rüfət halallıq alıb evdən çıxırdı. Uşaqlar yuxuya getmişdi. Kənardan baxıb əl elədi, amma çox yaxınlaşmadı. İstəmirdi ki, kimsə onu yolundan saxlaya bilsin. İnan ki, o həmişə aylarla ezamiyyətlərə gedib, düzdür, Ali Hərbi Məktəbdə o Kəşfət Kafedrasının baş müəllimi idi. Amma həmişə yayda ezamiyyətlərə gedirdilər, bir aylıq, ay yarımlıq. Yəni, normal o, mən yığırdım da paltarını, sumkasını. Amma bu dəfə özüm də çox belə... Çətindir mənə danışma. Yəni, yığmaq istəmirdim də, əlim gəlmirdi. Hələ bir ürəyimi dammışdı ki, nəsə olacaq. Su qovuşan istiqamətində ağır döyüşlər gedirdi. Mayor Rüfət Əskərov bütün bilik, bacarıq və təcrübəsini toplayıb savaşın düz mərkəzində idi. Çünki bilirdi ki, onun qərarlarından hər bir əskərin həyatı və qələbənin qazanılması asılıdır. Praktiki dəyətdən çox yüksək hazırlanmış zabit idi. Yəni, bunun ön xəttdə bir xidmətin yarısını ön xəttdə keçirib. Burada döyüş yoldaşları, yəni bu kəşfət bölmələrinin zabitləri izadı. Yəni, kəşfət rəisi kimi o arxada da ola bilərdi. Yəni, arxadan durub idarə edə bilərdi, ancaq onu seçmədi. Özü o qruplarla, o bölüklə düz ön xəttdə, yəni üzbəyüz döyüşdü, orada da şəhid olmuşdu. Bəli, ailə döyüşdə getdi. Onlarla bir yerdə, yəni ən qızğın yəni, döyüşləri orada yəni, keçirdik. Saniyə yox idi ki, hansı bir silah dayansın. Yəni, elə bir döyüş idi. Onun sayəsində o snayper işlərə, bizə snayper işlər vardı, onlara göstəriş verildi, kəşfətin snayper işlərinə. Onun göstərişində, yəni, inanmıram bir dənə erməni sağ çıxsın oldu. Çünki dəqiqliyinə, yəni, koordinatda dəqiqliyinə verildi, göstərişə dəqiqliyinə verildi. Mayor Əskərov Rüfət bizə dedi ki, sol cinahdan hücuma girin. Mayor Əskərov Rüfət snayperlə onların mərmi atılan yeri, yəni snayperlə vururdu. Hər vurulanda da super sözünü deyirdi o. O mənim yəni şahidi. Qəşəng, super. Yəni o deməklə o bir, yəni 100 bas elməni öldürüb orada. Azərbaycan ordusunun mayoru Rüfət Əskərov vətən müharibəsi zamanı Su Qovuşanın azadlığı uğrunda döyüşlərdə, həmçinin Ağdərə şəhəri istiqamətində gedən döyüşlərdə savaşıb. Ermənistan silahlı qüvvələrinin 24-dən çox hərbçisini məhv edib, həmçinin 3 postun Azərbaycan ordusunun nəzarəti altına alınmasında fərqlənib. Rüfət Əskərov oktyabrın 14-də Ağdərə şəhəri istiqamətində şəhid olub. Azərbaycanın ərazi bütövlüyünün
təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılan və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Rüfət Əsgərov ölümündən sonra vətən uğrunda medalıyla təltif edilib. Mən özümə söz vermişdim ki, yəni ilk qələbə xəbərini mən sənin məzarın başında yerə dizlərimi atıb o xəbəri verəcəm də, yəni qürurla. Yəni Ali Baş Komandanın bu Şuşanın azad olunması, bilirsiniz, yəni Şuşanın azad olunması Qarabağ açarının əldə olunması idi. Həmin gün birbaşa oturdum maşına, Şəhid Xiyabanına getdim və ilk xəbəri ona mən verdim, yəni. Mayor Rüfət Əsgərov şəhidlik zirvəsinə ucalmaqla əbədiyyata qovuşdu. Amma öz həyatı və şəhidliyi ilə qəhrəmanlıq içi qoydu. Xalqı onun qəhrəmanlıq yolunu yaşadan da elə bu cür cəsurluq miraslarıdır. Vətənə sadiyyat yolunda fayda vermək istəyirəm. Belə deyim, vətənə layiqli övlad olmaq istəyirəm. Atamın adını o sahədə davam elətdirmək istəyirəm. Mənim atam o sorfaqlar uğrunda canını qoyubsa, o sorfaqlarda adını yaşatmaq mən həm bir övlad kimi, həm vətəndaş kimi özümə borc bilirəm. Ən çox özüm müəllimə olmaq üçün, istəyirdiyim üçün özüm kitabxanalar, məktəblər açacağım və şagirdlərimi orada oxudacağım və şagirdlərimi mən atamı tanıdacağım. Rüfətin ardıca gələn kursantları var, gənc zabitləri var. Çünki o kursantların müəllimi olub. O onlara biliş bacarıqlarını onları mənimsəməyə, onlara köməkli eləyib. Onlarda fərdi yanaşmalar olub. Kəşfiyyat ixtisası elə bir ixtisasdır ki, orada istər istəməz fərdi yanaşmalar çox olur. Rüfət Azərbaycan Ailə Məktəbinin kəşfiyyat kafedrasının müəllimi idi. Yəni bu nə deməkdir? Bu o deməkdir Rüfətin dalıca rüfətlər gəlir. Rüfətin dalıca bizim igidlər gəlir. Rüfətin bu gün şəhadətə yüksəlməyini görən kursantlar var. Rüfət Əsgərov Ağdərə istiqamətində şəhid oldu. Amma torpaqlar azad edildikdən sonra o doğma Qubadlının aşağı Mollu kəndində babasının, nənəsinin uşaqlıq illərinin xatirələrinə qovuşdu. İndi bu kəndin girişini həmişə onun portretə bəzəyəcək. Və bu, kəşfiyyatçı Rüfət Əsgərovun vəsiyyəti idi.